İyunun 15-də Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan Şuşa şəhərinə yola düşüb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və xanımı Əminə Erdoğanı Füzuli rayonunda qarşılayıb. Qeyd edək ki, Türkiyə lideri İyunun 15-də axşam saatlarında Bakıya gəlmişdi. Bugün Şuşada bir çox görüşlərin keçirilməsi və geniş miqyaslı müqavilələrin imzalanması gözlənilir.